müxtəlif sahələr üzrə ixtisaslaşan şirkətlər, müxtəlif ölkələri təmsil edən müəssisələr. Hamısı bir məqsəd üçün buradadır. Uzun illər düşmən işğalında qalan, bütün maddi mədəni irsi zərər görən Qarabağı dirçətmək naminə. Fikirlər, layihələr, düşüncələr, startaplar bir məkanda cəmlənib. Sərgidə Qarabağ Dirçəliş Fondu Qarabağ Center layihəsi ilə iştirak edir. Monitorlarla dağıdılmış, viran qoyulmuş Qarabağın görüntüləri sərgilənir. İştirakçılara, şirkət nümayəndələrinə orada nələrlə qarşılaşacaqları izah edilir. Qarabağda Payız adlı bir rəsim əsəri insanların iştirakı ilə bu sərgi çərçivəsində bu rəsim əsərini yaradır. Məqsəd onunla ibarətdir ki, hər kəs kiçik bir iyanə ilə olsun, yəni məqsəd olaraq birləşməkdir. Kiçik ştrixlə iştirak etmək bir rəsim əsərində o deməkdir ki, balaca bir iyanə ilə də siz Qarabağın bərpası istiqamətində iştirak edə bilərsiniz. Masterclassda çəkilən rəsim əsəri balacalarımızın təxəyyülü ilə tamamlanır. Sərginin son günündə Mədəniyyət naminə sülh adlı qlobal kampaniya çərçivəsində yalnız mədəniyyətin sülh üçün nə edə biləcəyini deyil, həm də sülhün mədəniyyət üçün nə edə biləcəyini düşün mövzusunda panel sesiyada keçirildi. Məhz Qarabağ kontekstində bunu götürsək, oradakı mədəniyyətin bərpası, insanların geri qaytarılması, həyatın canlanması, eyni zamanda insanların ora qayıdışı ilə ənənələrin, onların həyat tərzinin və mədəni kodlarının bir növ həmin torpaqlarla uzlaşması, mədəni ruhun həmin ərazidə qaytarılması modelinin dünyanın digər postkonflikt regionlarında tətbiqinin nəzərdən keçirilməsi. Qeyd edək ki, 3 gün davam edən Rebuild Qarabağ sərgisi bugün yekunlaşdı. Röya Qarabağlı, Elnur Abbasov, Xəbərlər.